Mehmet Bağır'ın ne okuyupsa en yakışsın olur. Hamsının peçatını vur. Azerbaycan incesənətinde, Azerbaycan ifaçılıq sənətinde dinlenmeye layık olan ve çoxularımızın həvəslə dinlediğimiz ve ürəklə bu sənətkardır dediğimiz adamlar çok təəssüf ki bugün o kadar çok değil. Bugün onlardan birini biz qonaq dəvət eləmişik. Çok değerli sənətkarımız, güzel mahnıların ifadısı, biraz da qədri bilinməyən Sahib İbrahimov. O Sahib İbrahimov ki, nadir sənətkarlardandır ki, 92-ci ildə döyüşməyə gedib və 96-cı ilə qədər Azərbaycan ordusunda xidmət edib. İkinci dəfə xidmət edib. Yəni bir normal hərbi xidmətdən sonra ikinci dəfə Qarabağ müharibəsində iştirak edib. Ancaq mən onu daha çox, çox sevdiyim, dəyər verdiyim bir sənətkar kimi dəvət eləmişəm. İstəyirəm musiqimizdən danışaq, ifaçılıq sənətindən danışaq, böyük sənətkarları yad eləyək. Mən əminəm ki, onun düşüncələri, fikirləri sizin üçün çox maraqlı olacaq. Sahib müəllim, xoş gəlmisiniz. Çox təşəkkür edirəm, çox hörmətli Abdalıb müəllim. Mən də sizin efir vasitəsilə bizi seyr edən çox hörmətli tamaşaçılarımızı canı gönüldən salamlayıram. Əminəm ki, bugün sizin bu idarə elədiyiniz veriliş və verəcəyiniz suallar çox maraqlı olacaq. Və sizin təklifinizi sevə-sevə qəbul edib bu Alyans TV-yə təşrif buyurmuşam və özümü çox şad, xoşbəxt hiss edirəm. Çox sağ olun, çox sağ olun. Sayın müəllim, mən sizin haqqınızda imkan tapdığım qədər yazılanları, video çəkilişləri izləmişəm. Mahnılarınızın, ifalarınızın demək olar ki, hamısını qulaq asmışam. Və bəzən səsi olan müğənniləri sevmək bir az çətin olur. Çünki baxırsan, qulaq asırsan, görürsən ki, insan kimi bir az problemlidir. Ancaq sizi haqqınızda dinlədiksə, mən sizi özümə bir doğma insan saydım. Çox sağ olun, qarşılıqlıdır. Və sizin həyatınız da mənim üçün çox maraqlıdır. 12 yaşından toylara gedən, ailənin yükünün kifayət qədər böyük hissəsini öz çiyninə götürən, götürməyə məcbur olan, ancaq indi çoxları məcbur ola bilər. Çünki o yükün altına girmək hər adam işi deyil. Sonra çox kiçik yaşlarında, deyək ki, ciddi bir problem yaşayan, böyük travmadır. Və ondan sonra da ayağa qalxmağı bacaran və siz onu məşhur bəyanatınız ki, mən Qazağın ən böyük ifaçısı olacağım, siz Azərbaycanın seçilən ifaçılarından biri olduz. Çox sağ olun, təşəkkür edirəm, dəyəriniz üçün. Həyatınız mənim üçün çox maraqlıdır. Və sizin düşüncələriniz də, o davranışınız da məndən ötürü çox doğmadır. Necə xatırlayırsınız o günləri? Abdal müəllim, mən televiziyalarda bu haqda danışmışam, biraz özüm haqqında olarsa elə danışım. Buyurun. Mən İbrahimov Sahib Yusifoğlu 1970-ci il qərbin qapısı olan Qazax rayonunun Daş Salalı kəndində, ziyalı ailəsində, müəllim ailəsində dünyaya gəlmişəm. Evin son beşiyəm, evin kiçiyəm. Mənim böyük qardaşım 56-cı ildir, mən hətta bacımdan da 9 yaş kiçiyəm. Yəni belə, atam alman dili müəllim olub, anam tibb işçisi olub. Sözün əsl mənasında ziyalı bir ailədə mən böyük boya başa çatmışam. 77-ci ildə Daş Salalı kəndində, indi mənim sinif yoldaşım həmişə cənnət məkan olacaq şəhidimiz Şahin Cəmiyev adına 2 nömrəli orta məktəbdə 77-ci ildə 1-ci sinifə getmişəm. 87-ci ildə məktəbi bitirmişəm, 88-ci ildə hərbi xidmətə dəvət olunmuşam. 1988-ci ildən 90-cı ilə qədər o vaxtları Sovet hökumətinin vaxtında Türkmənistanda qulluq eləmişəm. Belə, qayıtmışam 90-cı ildə, 91-ci ildə Asəf Zeynalı Musiqi Texnikumuna qəbul oldum və ilk müəllimim böyük ustadı Əzəm Hacıbəy Hüseynov oldu mənim ilk müəllimim.
Hacı Baba müəllim dünyasını dəyişib Haqqa qovuşandan sonra bizim ustad sənətkarımız, görkəmli Canəli Əkbərov xanəndəmiz 92-ci ildə. Canəli müəllimin də ilk pedagoji fəaliyyəti bizim sinifimizlə başladı, bəli. Sonra 92-ci ildə mən 96-cı ilə qədər bir fasilə oldu. 96-cı ildə qayıtdım, 3-cü kursda oxudum. Sonra həm də Canəli müəllim mənim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində müəllim olub. Demək 7 il mənim Canəli müəllim müəllim olub. Sonra 96-cı ildə bizim 13-cü kursda oxuyanda görkəmli ifaçımız Gülyana xanım Məmmədova mənə söylədi ki, sahib Mahnı teatrında, Dahir Rəşid Bəbovun adını daşıyan Mahnı teatrında Kamil müəllim oğlan oxuyan axtarır. 26 yaşında bir gənc üçün dedim Gülyana, sən nə danışırsan? Rəşid Bəbov teatr hara? Mən hara? Yəni bu heç belə ağla gəlməz bir məqam idi. Gülyana dedi sahib, mənə gəlir ki, səni Kamil müəllim o xoşu gələrsən. Nəsə biz padı piyada yol, qardaş bacı birimizdə qoşulduq, getdik. Böyük Rəşid Bəbdovun adını daşıyan teatrı, Allah məkanı cənnət eləsin. Xalq artisti, sənətkarımız Kamil Vəzirov məni dinlədi. Elə söz vaxtına çəkər Abtalı müəllim. Haradasa mart ayının əvvəlləri idi. Məni dinlədi, mənə bir Şahnaz muğamı oxudurdu, sonra bir xalq mahnısı, ritmi yoxladı, suluğumu yoxladı. Dedi, hə, belə. Məni işə dəvət elədilər Azərbaycan Dövlət Mahan Teatrına. Və 1996-cı il mart ayının 21-də Qoşaqala qapısında 11-in yarısında mən Ələkbər Tağyevin sözləri Hafiz Baxşın Xızı Dağlarını ilk olaraq peşəkar səhnədə ifa eləmişəm. Sonra 97-ci ildə mərhum rejissorumuz, görkəmli rejissor Arif Qaziyev mənə İsmarız yolladı və 97-ci ildə də mən Azərbaycan Dövlət Muğam Teatrının solisti olmuşam. Belə. Sonra həyatım belə gəldi ki, neçə illər işləyəndən, bir 10 il işləyəndən sonra o da obyektiv səbəblərdən biraz ayrıldım teatrdan. Artıq 17 ildir Bülbül adına orta ixtisas musiqi məktəbində pedagoji fəaliyyətdəyim. Belə. Ailəliyik. İki evladımız var. Allah olsun. Allah cümlə balaları nəvələrə saxlasın. Böyüklərdən üzr istəyirəm. Hələli ki, 3 nəvəmiz var. Həyatımız belə. Çox sadə bir həyat tərzi keçiririk. Yaşayırıq. Böyük yalçımız İsa Hüseynov. Allah rəhmət eləsin. İsa Muğanna. İsa Muğanna. Bəli. Həqiqətən çox böyük insan. Çox görkəmli. Çox dəyər verirəm. Çox görkəmli. O deyildi ki, bəzi insanlar özləri bilmədən kosmosla rabitədə olur. Bunsuz böyük sənətkar olmaq da çox çətindir. Yəni sənətkarların bir hissəsi o ovqata köklənmək üçün müxtəlif yardımcı vasitələrdən istifadə edir. Ancaq o sənətkarlar ki, həqiqətən böyük sənətkarlardır, onlar müəyyən məqamlarda rabitədə olurlar və onların oxumağı da çox gözəl alınır. Onların danışığı da bəzən elə düşünürlər ki, özləri deyir bunu, ancaq onlara dedirdirlər və sizin o məşhur bəyanatınız da o onunla bağlıdır. Yəni o keçirdiyiniz o emosional gərginliyi insanlarda indi o uşaq yaşında gördüyünüz. Yəni 12 yaşında uşağın təfəkküründə, təxəyyülündə olan bir söz deyildi o. Hə. 12 yaşında və o ədalətsizliklə üzləşib üsyan elədiniz. Sahib İbrahimovun ömrü o üsyanlarla keçdi. Bəli. Çoxunu demədi. Elə yenə də üsyanlarla keçdi. Hə, çox çünki gördün, istedadlı insanların taleyi budur, deyir, istedadsıza kömək elə, istedadlıya kömək elə, istedadsız özünə yer tapır, özlərinə yol açır. Ümumiyyətlə, Abtalı müəllim, mən elə kiçik yaşlarımda biraz da bu güləşlə məşğul olmuşam. Böyüdüm, ancaqlar məni bağışlasın, yəni bir respublika səviyyəsində güləşmişəm. Rayon çempionatlarında, respublika çempionatlarında, mən heç vaxt, elə əskərlikdə də, mən heç vaxt özümdən zəif insanları incitməmişəm. Ümumiyyətlə, mən insanları aşılamağı sevməmişəm, aşağılamağı sevməmişəm. Zəiflərlə mənim işim olmuyub. Mən heç vaxt özümdən zəif insanları, o əskərlikdə biraz o əskərlik, dedavşin azad belə bir şeylər vardı. Mən heç vaxt özümdən başqa qeyri-millətlərində zəif insanlarla heç vaxt işim olmayıbdır. Ümumiyyətlə, mənim heç kəsən... Mən ümumiyyətlə onu qəbul eləməmişəm. Bəli, bəli, mən də qəbul etmirəm. Yəni, mən 6 ay tez gəlmişəmsə, kimisə aşağılamam. Bəli, bəli, mən ümumiyyətlə, mənim işim olub, o da biraz mənim bu, orada bir qada çempion olmamla, müəyyən o millətlərdə məndən
ayı ili biraz çox qulluq elə sulub eləyənlərin biraz xoşuna gəlməyib. Bir halda mən davalarda olmuşam. Qaldı ki mən heç vaxt o dediyiniz məsələ də belə olmuşdu. Mən 12 yaşında musiqi qazaq 7-lik musiqi məktəbində oxuyarkən bizim müəllimimiz var idi. Allah can sağlığı versin. Yenə də sağdır. Yaşlanıbdı. Həmişə onunla əlaqə saxlayıram. Mahir müəllim var idi Qocayev. Bu həm qarmon müəllim idi qazaqda. Həm də xanəndə idi, oxuyurdu. Mən də bu pianerlər evinə gedirəm da, Sovetlər dönəmi idi. Oxuyuram sinifdə, lap elə bil bu sənətlə alışıb yanıram. Belə bütün oxumaqdan da hətta belə soğumuşam. Yəni orta məktəbdən heç nə kitabın ağzını da aça bilmirəm. Həqiqəti danışmaq lazımdır. Kitabımı da ağzını aça bilmirəm. Atam mənim pedaqoq olduğu heç vaxt mənə demədi ki, niyə dərsini oxumursan? Anam mənə həmişə acıqlanırdı ki, sən elə hamama girirsən, qışqırırsan, dama girirsən, qışqırırsan, heyvan otarırsan, qışqırırsan. Bu oxumaq da var. Hə də yəni ki, bəsdir. Nə qədər atam yəqin ki, o pedaqoq idi. O bilirdi ki, mənə Allahdan mənə istedad gəlib. Yəni bu heç vaxt mənə demədi ki, mən gördüm bir dəfə anama dedi ki, bəsdir dedi. Çox üstünə getmə dedi. O pusat o abu havadadır dedi. Nəysə bu minvanla mənə Mahir müəllim dedi ki, istəyirəm səni toy aparam. Bizim ailədə biraz çox biraz belə necə deyil, atam biraz çox ciddi adam idi. Mən dedim ki, 12 yaşında uşağı. Hə, dedim ki, Mahir müəllim imkan verməzlər. Heç vaxt. Toydakı indi rayon toyları, çadır bəli, toyları, çadır toyları, şadlıq evləndirmə toyları kimi. Dedi ki, dedim ki, Mahir müəllim dedi bir sahib atana deyinən gəlsin məktəbə, mən xahiş edirəm. Gəldim atama, dedim ki, ata, səni məktəbə çağırırlar. Biraz mən şuluq olduğum üçün, dedi, sən nə hoqqa çıxardıbsan orada, bəlkə bir dəcəli eləmsən, bir nəsə bir şey eləmsən. Dedim, yox, yox, səni belə-belə çağırırlar. Nəsə atam maşınla mənə gətirdi, gəldik Qazağa, musiqi məktəbinə. Mahir müəllim dedi ki, bəs Yusif müəllim, mən istəyirəm sahibi özümlə toya aparam, qoşanağara çalmaq. Dedi, ay oğul, abala, bu körpə 12 yaşında uşaqdır, bu toy nədir, filan. O üçün nəsə bu minvanla, mən alışıb istəyirəm ki, atam razı olsun ki, mən toya gedəm. Belə bir şey. Dedi ki, o üçün nəsə belə bir xülasə. Atamı yola gətirdi, dedi, ancaq bu şərtə ki, özünü aparıb, özünü də gətirəsən. Dedi ki, mən narahat olmayayım, baş üstə. Elə bir toy mən getdim, o da çox bu cəmat, toyda olan cəmat, 12 yaşında uşaq, mən belə maraqlı oldu. Oxumaq, zat filə filan. Sonra artıq dompiyonir həyatım başladı. O, məni toya aparıq səsimi batırana da, sonra mənim bu səsim ki, onlar batırdı, o qarmon çalan idi. Günlərin bir günü, çox ehtiyacımız oldu. Çox maddi durumumuz, müəyyən səbəblərdən çox maddi durumumuz çox çətinləşdi. İnan ki, oldu ki, mən aylarla bizim nə dilimizə ət dəydi, nə qəndimiz oldu, nə pesoxumuz oldu. Allah keçənizə rəhmət eləsin. Anam çox evdar qadın olduğuna görə. Nəsə. Demək ki, insanların həyatında bu cür anlar da olur. Mən o səsimi batıran adama musiqiçiyə yaxınlaşdım ki, məni aparıb da tutaq ki, 20-25 manat, 30 manat pul versin. Onu vermək, 15 manat ver, mən gedim qoşanağa. Qoşanağa. O dedi ki, yox, sənin mənə səsin lazımdır. Dedim, sən, axı mənim səsimi siz Əzbəyli kəndində batırdınız da, mənə çox zil oxudurdunuz. O da məndən boğazımdan qan gəldi. Çox mən xahiş elədim, təkid elədim. Bəlkə hətta, nə bilim, bəlkə də belə acizənə surətdə ondan bir xahiş elədim. Gördüm, yox, bu olmadı. Bir yarım saat, 40 dəqiqə buna çox dil töktüm, çox xahiş elədim. Axıda dedim ki, elə bil ki, belə mənə bir, nəsə bir gəldi bu söz. Dedim, bax, bu Səməd Vurğunun heykəli, mənim artıq onda 13-14 yaşım var idi. Şahidimiz olsun, bax, bu qoca çinar da, böyük bir orada çinar var idi. Dedim, bax, bu da şahidimiz olsun. Vaxt zaman gələcək, dedim, mən rayonun ən yaxşı oxuyanlarından biri olacam. Amma dedim, mən sənə dedim, toya dedim, musiqiçi kimi yox, mənə qulluq eləmək üçün sənə aparacam. Bu da mənə orada biraz ağır sözlə dedi. Təbii ki, bu məndən biri 10-15 yaş, böyükdür yaşda. Buna nə gücüm çatasıdır, nə sözüm. Aylar illər dolandı, mən əsgərdən sonra gəldim, Qazaq Stefanın bir baba toxuyanlarından oldum. Nəm toylar oldu. Onu çağırdım, dedim, sənə toya aparacam. Toya apardım. Sonra mən toydan sonra dedim ki, ilahi, bu sözü ola bilsin ki, 12-13 yaşında sahibə
sənin rizanın bu sözü vəhi gəlib, o sözü deyibdir. Mən heç vaxt ondan sonra bu günahı, bu səhifi, bu səhifimə görə də mən dönə-dönə üzr istəyirəm, günahım bağışla. Belə aftalım mənim. Mənim həyatımda. Əslindən qalsa, o sözü sizə dedirdən hadisə, yəni ailənin çətin durumunda, çox çətin 12-13 yaşında uşağın çox çətin. Çiynini o yükün altına verməsi, mən isə bilirəm ki, indiki gənclər üçün də, indiki uşaqlar üçün də nümunə olmalıdır. Çox təəssüf ki, bəzən 40 yaşına çatan oğullar da öz çiynlərinə məsuliyyət götürmək istəmirlər, əksinə ailələr üçün problem yaradırlar və hesab edirlər ki, elə nə qədər ki ata-ana sağdır, o uşaqdır və onun üçün də... Ola bilsin ki, bəlkə bu Allahın bir sınağı oldu, məni sınaq etdi. Yəni, o sınaqlardan bəlkə mən çıxa-çıxa, o əzab əziyyətlərlə, o zülüm zilləti, o deyil bir misal var, deyil kipriyimlə, o götürə-götürə. Bəlkə məni bu hadisələr məni bir balaca azdan çoxdan insan etdi, bilmirəm. Bəlkə də mənim azdan çoxdan bu insanların xətir ölməti, bu əzab əziyyətləri görməyimin müqabilində oldu ki, mən insan kimi yoğruldum bəlkə də, bilmirəm. Nə dərəcədə olmuşam, onu bilmirəm. Sayın bəyəm, gəldiniz və Canali Əkbərov, ondan əvvəl də Hacı Baba Hüseynov sizə dərs dedi. Bəli. Müəllim xəsisliyi. Çünki müəllimlər həm də şagirdlərinin rəqibdirlər. Bəli. Onların silahı bildikləri qəzəllərdir, oxuduqları muğamlardır və xüsusilə o dövrlərdə qəzəlləri çalışırlar gizlətlərlə. Çox çətin idi, bəli, çox çətin idi, çox doğrudur, çox çətin idi. Xüsusilə Hacı Baba Hüseynovla bağlı Alim Qasımovun yaxşı bir xatirəsi var ki, məcbur olub maşına mikrofon qoydu, manitona yazıbdır, bəli. Ki, o qəzəlləri öyrənsin ən əsası. Allah rəhmət eləsin, Abtalib müəllim, bizim bütün dünyadan köçən cəm ustadlarımıza. Mən tək Hacı Baba Hüseynovla, Canali müəllimdən bütün ustadları özümə ustad bilirəm. Çünki hamısından biz bəhrələnmişik, elə günü bugündür. Allah hamısına rəhmət eləsin. Demək olar ki, Hacı Baba müəllim yaşlıydı. Biraz da halı, nasazlıq var idi halında. Az gördüm mən. Bəlkə bir 10 dərs, 12 dərs olardı, olmazdı. Sonra artıq yavaş-yavaş Hacı Baba müəllim dərsə mütəmadi gələ bilmədi. Amma Canali müəllim çox yaxşı müəllim idi. Heç vaxt xəstəlik etməzdi. Mən həmişə deyirəm ki, bax, Bülbüldə olur ki, məsələn, uşaqda 17 il bundan öncə dərs dediyim uşaqlarla artıq mən bir səhnəni paylaşıram. Bir konsert proqramımı, bir televiziya verişinimi, bir məclisdəmi. Çünki mən müəllimlik adını həmişə uca tutmuşam. Özüm müəllim ailəsində böyüdüyüm üçün müəllimliyin ucalığını mən həmişə dəyərli bilmişəm müəllim adını. Ona görə mən heç vaxt şagirdlərimizi, tələbələrimizi çalışıram ki, bir ata nəvazişindən həmişə əzizləyim. Çünki bugün mənim dərs dediyim tələbə 5 ildən, 10 ildən sonra mənim tərəf müqavilim olur. Nə mən demirəm ki, mən bunduru kentəm, mən böyük sənətim var, müəllimi və nəyi bacaramsa, işləyirəm uşaqlara yaxşı öyrədim. Artıq xəstəlik eləmək də çətindir. Çünki lent yazıları var, əvvəllər bu səviyyədə... Tutaq ki, Alim Qasımovun dövründə elə bir şərait yox idi. Yox idi. Orada ehtiyac var idi ki, müəllim... Elə bizim devrimizdə də yox idi. Belə YouTube-a indi kim istəyirsən, filan kəsi yazdın, hansı sözü, hətta qəzələ kimi çıxır, mahniyə kimi, bəstəkarın adına kimi, o vaxtları çox çətin idi. Rayondan, kənddən gəlmiş uşaqları, kvartinat qalırıq, maytafonumuz yox, diktafonumuz yox, telefon da o zamanlar yox idi. Belə, bəlkə də o zamanı, o devri... Bu çətinliyi bir qarnı az, bir qarnı tox yaşadıq. Nə bilim, bəlkə də insan kimi formalaşmamızda onların bir müstəsna xidmət olub. O, abu havanın. Mən belə hiss edirəm və belə duyuram. Sabiyan, repertuarınızda ilk növbədə Məmməd Varib Ağarzadənin mahnılarına çox yer verirsiniz. Bəli. Bu da böyük cəsarətdir. Mən kumirim olum, Məmməd Varib Ağarzadə, bir də Əbülfət Əliyev. Hə, Məmməd Varib Ağarzadə bənzərsiz bir ifaçı idi. Çox. Onun mahnılarına girişməyin özü böyük cəsarədir. Çox çətindir, bəli. Çünki Məmməd Bağırın nə oxuyubsa, ən yaxşısını oxuyub. Hamısının peçətini vurub. Ən yaxşısını oxuyub və özdə çətin mahnılar. Çətin mahnılar. Misal üçün, belə qəmli dayanmır. Belə qəmli dayanmır. Çox səs diapazonu tələb eləyən, zil səs olmayan adam bunu oxuya bilməz. Və şirinlik də olmalıdır ki, onu oxuya biləsən. Talih Hacıyevin çox gözəl mahnıdır. Şamxal Rüstəmin sözləri. Mətn də çox gözəl. Şamxal Rüstəmin də sözləri.
Talih Hacıyev, məkanı cənnət olsun, böyük bəstəkarımız Şəfiq Əxundovanın ciyar parəsi olub. Məhəmməd Bağır Bağırzadə oxuduğu mahnılara çox doğru buyursunuz, hörmətli Abdal müəllim. Yaxınlaşmaq çox çətindir. Çünki elə ifa edib ki, ona yaxınlaşıb, nə edəcəm sözü, bax orada qalırsan aziz ki, nəyi varsa hamısını eləyibdir. Bütün də onun o gözəlliyini, onu o heykəli tunçdan töküb, onun rəngini də, saçını da, gözünü də, burnunu da elə gözəl düzəldib ki, başqa əlavə heç nəyə ehtiyac olmur belə. Mən Məhəmməd Bağırı çox sevmişəm, onun kumir olmuşam. Bir də Əbülfət Əliyevi çox sevmişəm. Fərqli ifaçılardır. Əslində, Əliyevin elə bizi səsi olmayıb, açıq. Məhəmməd Bağır Bağırzadə Əbülfət Əliyevdən çox istifadə edib. Onun oxu maneralarından, jılkasından çox istifadə edib. O trellərdən, xırdalıqlardan, güşəxanlıqlardan Məhəmməd Bağır özünə məxsus bir usta kimi, bir zərgər kimi ondan istifadə edibdir. Amma bir Məhəmməd Bağır məktəbi, bir Məhəmməd Bağır ifası ondan sonra yaradıb. Çox gözəl oxuyur. Özə maraqlı nədir? Siz deməli, böyük səhniyə Xızı dağlarından gəldiniz. Məhəmməd Bağır Bağırzadə də ilk televiziya çıxışında Xızı dağları oxudu. Mən indir ki, kim yadım? Ələşbər Tağıyevim, bəli. Bəli, elə baxmamağın sunu oxudu, bir də Xızı... Azərbaycan oğluyam. O sonraki dövr. Bəli, bəli, bəli. O sonra artıq... Bir də Azərbaycan oğluyam. Hə, deməli, Məhəmməd Bağır birinci dəfə televiziyada gördük, sifət başqa, ədalar başqa. Bu sənət üçün doğru. İfa başqa, ədəb ərkan başqa. Ancaq... Bir şey itiraf elə mənə, İsa-i Məlum, Məhəmməd Bağır Bağırzadə özünə çox zülüm elədi. Baxın, nə qədər onun lent yazıları var, çoxunda səsi qeyrində döyür. Yorulub səs yorulub. O qədər oxudu. O qədər təlabat olub ki, Məhəmməd Bağır Bağırzadə, illərlə bu adam aylarla oxuyub. O da təbii ki, çox doğru buyurursunuz, Allah məkanı cənnət eləsin. Çox çətin olub, o qədər təlabatlı müğənnə olub ki, Bugün Bakıda oxuyub, sabah gedib Tovuzda oxuyub, Qazaqda oxuyub, Gədəbəydə oxuyub, Şəmkirdə oxuyub, oradan gəlib gedib Qubuya, Xaçmaza. Özəl, indiki devir deyil axı ki, rahat maşınlar da, çadır toyları, saat 11-də, məsələn, rayon toy sahibi deyirdi ki, saat 11-də bizdə burada musiminin səsi gəlməlidir artıq. İndi bu yazıqlar 500 kilometr bu yolu maşında mürgülüyə, indi nə var, özündən qabaq indikilərin, Əsabələri gedir, gedir oteldə bunun yerini tutur bu yalançı oxuyanların. 4-5 nəfə bunun kəmədanı gedir, ondan təyyarəyə bilet alınır. Nəmin tutaq ki, gəncəyə, o zonaya, qərb zonasına gedirsə, təyyarəyə yarım saat gedir ora, bir gün qabaqdan gedir, bunun oteli tutulur. O vaxt heç konstitusiyalarda yatmaq da olmurdu. Pastellər, o döyüşəklər, hamısı nəmiyi, şərait yox idi rayonlarda, çətin idi, çox çətin idi. Saat 3-4-də kimi toylar palatikada davam edirdi. Yağışı, soyuğu, küləyi, istisi, hamısı çətin idi. İnsan orqanizmi çox ziyandı. Sonra bir mahnısını oxuyubsunuz Məhəmməd Bağır Bağırzadədən, gülüb getdi. Zöhrəb Tahirin... Zöhrəb Tahirin Tahir Əkbərin musibisi. Gözəl bəstəkar. Yer gəlmişkən, Tahir Əkbərin bir başqa mahnısı da var, itirdim mən səni. Ömrün yazında. O mahnını niyə oxumuşsunuz? O mahnını mən belə oxumuşam məclislərdə, toylarda, amma zaps eləməmişəm. Gözəl mahnı. Çox gözəl mahnı. Sizə də uyğun mahnı. Sonra heç küsməyin yeridirmi? Tahir Əkbər, Məhəmməd Bağır, nə oldu yenə belə ki? O mahnı da mən ifa eləm. Nəzəkət Məhəmmədova. Yox. Nəzəkət Məhəmmədova Şahid Əbülkərimovun mahnısını oxuyub. O sevgi üstündədir. Nə oldu yenə, belə getdin yar, heç küsməyin yeridirmi? Sözlər eynidir. Amma Tahir Əkbər, nə oldu yenə, o şur üstündədir. Biri şurlu adındadır, biri seygahlı adındadır. Nəzəkət xanım rəhmətli Şahid Əbülkərimovun seygah üstündə olan mahnısını oxuyubdur. Bu da qəribə bir məqamdır. Bir müəllim kimi sizə sual vermək istəyirəm. Buyurun. Yaqub Məhmədov Mənsuriyə oxuyub. O çağırgahı mı Mənsuriyəsidir? O, Yaqub əmi ondan öncə 56-cı ildə tamam dəstəkət çağırgah oxuyub. Ancaq o çağırgah mənsuriyyəsidir, o seygah üstü oxuyub. Bu mənsuriyyəni rəhmətlik Cabbar Qayrağda oğlu oxuyub. Saşa Arqanıcaşivi ilə, o kamança ilə tək. Rəhmətlik Habil müəllimlə söhbətlərimizdə də, çünki bizim böyük sənətkarın Habil müəllimlə bir rast dəstəkahımız da var, bir neçə xanəndələr rast dəstəkahı yazmışıq. Bunu Yaqub əmi rəhmətli oxuyub 67-ci ildə. Təklif də Habil müəllimdən gəlir ki, Yaqub, bir
o Çerkov axtar radioda olub Habil müəllim haqqında. Deyib Yaqub, gəl bir mənsuriyə yazaq Cabbar kişi ilə Saşanın mənsuriyəsi kimi. Orada tək solo kamançada Saşa Aqanzifili çalıb. Yaqub Cabbar qayraqda el oxuyubdu. Habil müəllimlə Yaqub əmi rəhmətlik. Allah hərçisinə rəhmət eləsin. Cabbar kişinin, Saşa Aqanzifilinin oxuduğu o mənsuriyanı oxuyublar. Amma necə möhtəşəm oxuyub Yaqub əmi onu. Heç o çağırgah üstədir mi? Bəli, çağırgahdır. Mənsuriyyə sadəcə olaraq orada SGH düşübdür. SGH oxuyub. Deyirəm də, yəni çox qəribədir bu. O çağırgahda bir döyüşkənlik var. Bəli, bəli. Yəni, Babzadə deyirdi, Mənsuriyyə qələbədir, təntənədir. Ancaq orada bir dərd var, bir qəm var. Majorda minora düşübdür Yaqub əmi. Orada çağırgahın Mənsuriyyədə hüzzal əvəzinə orada SGH düşübdür. Bir ağız, iki ağız orada möhtəşəm seyki oxuyub. Ki, baxın, 67-ci ildən bura neçə il keçir? 56-57 il zaman keçir. Bu zaman kəsiyində o mənsuriyənin üstü var mı? Mümkün deyil. Mümkün deyil. Bə, burada gəldik çağırgaha çıxdıq. Çağırgaha böyük oxuyanları var. Qədir Rüstəmov çox gözəl çağırgaha oxuyub. Ən böyük çağırgaha oxuyub Seyşinski. Seyşinski, bəl, Sabir Mirzəyev. Onun tələbəsi kimi. Gözəl oxuyub, Alim Qasımov da mən hesab eləyəm ki, çox gözəl çağırgah oxuyub. Çox gözəl oxuyub. Can Əlməni də yaxşı bir çağırgah oxuyubdur. Ümumiyyətlə, bu zil oxuyanlar barmaq sahibi çağırgahı oxuyublar. Hətta mən Sabir Mirzəyevin, sevişiniz ki, Sabir Mirzəyevə nə deyib, o söhbətlərin hamısını bilirəm. Hətta deyib ki, hə, gördüm, hamısını özün oxudun, amma Mənsuriyyədə gördün, Cabbardan istifadə elədin. Bərdaş da oxumayıb, ömür boyda onun peşmançılığını çəkdi. Deməli, yaşlı vaxtlarında dalbadal bərdaş da oxuyur, ancaq Sabir Mirzəyev, o Sabir Mirzəyev deyil. Üstəlik, bir şey deyim Sabir Mirzəyev, biraz tez qozaldı elə bir Sabir Mirzəyev. Yəni, 50 yaşında hesabda, misal sizin yaşınız 50-dən artıqdır. Bəli, bəli, mən 54 yaşın içindəyim. Ancaq səsiniz yerində gör ki, ancaq Sabir Mirzəyev 50 yaşında yaşlı görmürdü. Ümumiyyətlə, o zaman, məsələn, mən tutaq ki, 8 yaşında müəlliməmizə baxırdım, Allah can sağ versin, Hürü müəllimə, bizim 20-25-30 il biz illərimizi keçiririk, hər 5 ildən bir sinif yoldaşlarımızdan yığılırıq. Mən baxırdım, mənim 7-8 yaşım olanda, Hürü müəllimə caban gəlin olub. 26-27 yaşında, mən elə bilirdim ki, Hürü müəllimə çox yaşlıdır, bizim 35 ilimiz oldu, dedim müəllimə, siz bizə dərs deyəndə sahib, mənim onda 27 yaşım var idi sizə dərs deyəndə. Ay Allah, biz elə bilirdik ki, yaşlı bir qadındır. O vaxtda ümumiyyətlə belə görsənədilər, geyim, kecim, bir balaca. O vaxtda Şəkilərə baxanda deyirsən, bu adamın 35-40 yaşı var, 50 yaşı var, sanki bir 70-80... Sayın bəl, məktəbdə ümumiyyətlə bir yaş da böyük fərq. Bəli, bəli. 8-də oxuyan üçün 9-də oxuyan böyük yaşlı bir adam. Bəli, bəli, elə görsənədir, bəli. O da ola ki, müəllimlərimiz. Bəli, bəli. Ancaq sonradan düşünürsən ki, çox institut təzə qutarıb gəlir. Bəli, bəli. Gənc qızlardır. Və həmin o çağırgah məsələsi. Bəli. Mən hesab edirəm ki, Alim Qasımovunda, Qədir Rüstəmovunda çağırgahı, mən düzdür, Canəli müəllimini dinləməmişim. Dinləyin, Canəli, o da çox möhtəşəm bir klasik ifaçılıqla, klasik muğam ifaçılığında ümumiyyətlə Canəli müəllim çox klasik bir yolla onu oxuyubdur, çox möhtəşəm. Ancaq Sabir Mirzəyev çağırgahı yaxın ki, bənzərsiz. Yox da Sabir Mirzəyev, o əl çatmazdı, o toxunulmazdı. Baxın, müəyyən bir dəfə bir kanalların birində dedim, dedim, Xan Əminin Mirzə Hüseyni, Şahnazı, Qarabağ şəhsəsi deyir, əvəz olunur, əvəz olunmur. Sən bir dəfə çox hörmətli bizim görkəmli sənətkarımız bir iki çil bundan qabaq Raci Şükürov dedi. Dedi ki, gördüm maşından belə düşdü. Dedim, biz ona Şükürov deyəmirəm. Dedim, Şükürov nədir? Dedi, ə, dedi, Xan Əminin Şahnazına qulaq asıram, sahib dedi, dəl olmuşam. Dedim, nə olub? Axı, Cabbar Qayraqdaoğlu Xan Əmini görəndə qulaq asanı deyib ki, 250 ildən sonra da belə səs gəlməyəcək. Deyir, Allah Cabbar kişiyə rəhmət eləsin, 250 yox, heç 2500 ildən sonra da bu səsdən gəlməyəcək, bu nə qarır, deyir bu. Belə Mirzə Hüseyn olar, belə Şahnaz olar, bu nə tar oxuyub, deyir, bu nə səsdir. Bu, əstəğfurullah, elə bil Allah ilə, deyir, söhbətdə dedir, belə səs olur, belə bu insan təxəyyülündə olan bir şey deyil, deyir qardaş, deyir, mən belə şey görməmişəm. İndi Sabir Mirzəyevində o çağırgahı doğrudan çox əl çatmazdı. Yaqub əminin o mənsuriyyəsi, hani əvəz olunmur, bax 60 ildə, 56-57 ildə oxuyub, hani yoxdur.
Mən elə deyək ki, heç nə bilim, bəlkə də olacaq, onu hələ bilmirəm. İnşallah, inşallah. Hər hal ki, bir 60 ildir yoxdur. Razı şükür oldu, tez getdi sənə. Yaxşı başladı. Çox. Gözəl təsnif oxuyub. Sonra Gözəl Zabul Seyyid. Onu da bax. Ondan sonra heç nə oxuyub. 41-42 ildir oxuyub. O Zabul Seyyidin də üstü yoxdur. Çox gözəl oldu. Özünə məxsus. Niyə çəkildi sənətdən? Ümumiyyətlə, Bəğla çox doğru vurğuladı, çox hörmətli Avtalı müəllim. Ümumiyyətlə, istedadlı insanlara, insanlar kömək edir. İndi onu Üzeyir bəyin adından bağlayırlar. Bəzən başqa agillərimizin də sözünlə bağlayırlar. İndi bilmirəm, həkim, amma çox yerində deyib ki, istedadlı insanlar, həqiqətən istedadlı insanlar çox abırlı olurlar, çox utancaq və sənətdən o qədər qorxurlar ki, sənət adı gələndə, məndə bu söhbətlər çoxdur, Abdal müəllim. Mən ki, elə gənc yaşından bu böyük müqtədir sənətkarlarla oturdum, onlardan çox şey öyrəndim. Elə mən uşaq vaxtından, həmişə o Qazaq pioneri evində də, Allah rəhmət eləsin, dədə ədalətdən belə, başqa yaşlı aşıqlara, həmişə gedirdim onların şaxanada, bizim üçün tədbir eyni idi. Məsələn, bir rayonda bir tədbir olanda, mənim 13-14 yaşım var idi, mən də o tədbirdə salırdılar. Mən gedirdim bu yaşlı aşıqların yanında otururdum, onlara qulaq asırdım söhbətlərini. Mən özümdən yaşlı insanlarla oturmağı çox sevmişəm elə uşaq vaxtından. Öz taşlarımla heç vaxt mən geyib oynamamışam. Elə ancaq günüm Qazaq mədəniyyət evində, o musiqiçilərin parkında elə yaşlı adamlarla söhbət edirdim ki, filan kəs əmi, filan kəs dayı, filan kəs baba. Bax, bu, məşələn, Aşıq Ələsgər orada nə dedi? Aşıq Ələsgər görən sənətkar, İslam Kişizad var idi, o vaxtları 78-80 yaşı var idi bir 40 il bundan qabaq. O, Aşıq Nəcəfi görürlər, Aşıq Əkbəri görmüşəm, o Bülbül Cəhcəli, Aşıq Əkbəri, Aşıq İmranı bizim rayona konsertə gəlir. Azaflı babamızı görürdüm, Mikail Azaflını, gəlirdilər, mən onları tez-tez görürdüm. Bunların söhbətindən mən həmişə feyziyyəb olmuşam, həmişə bəhrələnmişəm. Çünki bu xanəndələrlə, yaşlı xanəndələrlə oturandan bu söhbətləri mən alırdım. Ümumiyyətlə, mən o yaxşı xanəndələrini həmişə bu sənətdən qorxan görmüşəm, həmişə bu sənətdən çəkinən görmüşəm. Oxumaq adı gələndə deyirlər, sən Allah, oxumağın adını çəkmə, qurban olun. Çünki elə sənətkar olub. Bax, Razı Şükürovun atası Allah rəhmət eləsin, Sahib Şükürov. Mənim adımı da atam Sahib Şükürovun adını qoyub, çox maraqlıdır. Çox maraqlı. Mən o vaxtları... Ancaq Sahib Şükürov oxudu, onun çox qədər... O da, rastı var, Zabul Səgahı var, təsimləri var. Elə Sahib Şükürov da tez arlandı sənətdən, ayrıldı. Elə 45-50 yaşına heç çatmadı, ayrıldı. Sahib Şükürovun sözü var imiş. Nəmi oturmağa zədirinə deyilmiş ki, deyib oturaq, tar çalan, məsələn, kəman çalan. Deyilmiş, bax uşaqlar, xahiş edirəm. Bax, mən Silesaram, sən avtobus şofirisən, sən müəllimsən, sən mühəndissən. Orada çalıb oxumaqdan danışmayaq, başınıza dönüm sizin. Öz söhbət eləyə, çay içə, amma çalıb oxumaqdan danışmayın. Ümumiyyətlə, bax, mənim özüm də bəzən, məsələn, çalıb oxumaq adıcağında çox narahat olurum. Gedirəm, bir zapsda oxuyuram, orada baxıram ki, normaldır, yaxşıdır. Həmin günü qanidir, sabah qulaq asıram, deyirəm, ay Allah, bunu mən oxumuşam, təzdən onu pozuram. Ay, deyirlər, ay qardaş, başına dönüm, ay müəllim, ay qardaş, ay, valla gözəl oxumusan, yaxşı, deyirəm, yox. Onlar bilmirlər onu. Böyük sənətkarın özü hiss eləyir ki, harada o istədiyi kimi alınmıyor. Görürəm ki, məsələn, o həmin anda, həmin ruhda olmuşam. O gün üçün yaxşıdır. Bəlkə də üzr istəyirəm ifadəmə görə, dönə-dönə üzr istəyirəm. Bəlkə başqalar üçün əl çatmaz. Bir ömür boyu, bir karirası, 20-30 ili, bəlkə onlar üçün əl çatmazdır. Amma deyirəm, sən Allah deyirəm, mən çox maraqlı gözümə qulaq asanmıram. Mənim bu dəqiq, burada zapsimi eşitirsəz, mənim ürəyim gedər. Deyirəm, sizə qurban olun, saxlayın, onu verməyin, daha nə var? Xahiş edirəm. Amma zapsidə bir dəfə, iki dəfə qulaq asıram, onunla da bitir. Mən heç vaxt özümə nə maşınımda, nə telefonumda, nə efirdə özümə qulaq asanmıram. Yox, bu əslində qalsa, özünə məsuliyyətli yanaşmağın, tələbkar yanaşmağın göstəricisidir. Sahib Məlum, bir məsələ var. Buyurun. Ümumiyyətlə, İstedadlı sənətkarlar harada gəldi oxuya bilməyiblər. Qədir Rüstəmov Sona Bülbülləri bir dəfə oxudu. Bəli, bəli. Nə əziyyətlə oxuddular, oxudu. O bilsin sən Sona Bülbülləri, o Xarı Bülbül festivalında oxudu, o deyil artıq. O deyil, çünki o ovqata gəlməyi, onu, o səviyyə qalmağı çox çətin məsələ. Çox doğru buyurursunuz, hörmətli Abdal müəllim. Və orada axı Əhsən Dadaşov yox idi. O tərəf müqabilində, məsələn, olur ki, biz verilişdə gedirik bəzən xoş və yaxud naxoş.
Məsələn, deyir ki, bu adamlara baxırsan ki, mən insanları, yenə deyirəm, seçməyi sevmirəm. Mən heç vaxt dünyasında heç bir efirdən soruşmamışam ki, bugünkü qonaq kim olacaq məndən başqa? Heç vaxt onu mən soruşmamışam. Təəssüf ki. Bilmirəm, bu mənim xarakterimdir. Bəlkə də mən, kim olur olsun, mən bilirəm ki, orada mənim öz yerim var. Bəlkə öz yerimə... Sahib mən, burada bir məsələ var. Yeni gəlmiş ki, mən bunu istəyirəm, buyurun, deyim. Sahib İbrahimov ən azı bu yaşına qədər 5-6 ən yüksək səviyyəli sənət əsəri yaratmış adamdır. Ki o ifadan yuxarı mümkün deyil. Ha, bir də baxırsın ki, bilmirsən toy oxuyanıdır. Ha, kimdir? Durub deyişir. Yaxud özünü onunla bərabər aparır. Axı sən kim, o kim? Yəni bu televiziyaların günahıdır ki, qorumalıyıq biz. Dəyərli sənətkarları qorumalıyıq. Hər adam gəlib deyək ki, Alim Qasımovla mübahisə eləyə bilməz. Elədir, elədir. İndi çox təəssüf ki, maalesef, indi bizim gənclərimizdə ədəb ərkənləri də var, böyük-kiçik yeri bilənlər də var. Olub ki, məsələn, mən bir məclis idarələmişəm, bir dəfə Allah rəhmət eləsin, bizim görkəmli xanəndəmiz Axın Məlumov məclisdə idi, başdan ayağı olmalı idi. O məclisi də mən idarə edirdim. Çox hörmətli sənətkarımız Firuz müəllimlə bizim böyük sənətkarımız, bir də rəhmətlik böyük sənətkar idi, Ədalət Vəzirov. Toy sahibi mənə deyir ki, başlayaq toyumuzu. Mən getdim Axan müəllimə, dedim ki, Axan müəllim, çox rica edirəm, çox üzrlü sayın məni. Mən məcburam, məsələn, məclisimizi başlayaq. Hətta baxmayaraq ki, Axan müəllim bizim müəllimimiz idi, Asəf Senalda münasibətimiz var idi. Amma yenə də mən ondan icazəsiz mikrofonu götürüb oxumam. Dedi, sahib buyurun, dedim ki, bağışlayın da, mən üzr istəyirəm, başlamalıyam, amma məni... Üzürlü sayında sizin yanınızda. Mikrofonla da elan edin ki, bu üstad sənətkarımız və üzr istəyirəm bir daha böyük göstərdi məni. Dedi ki, məclisi mən açıq elan edim. Belə. İndi bəzən görürsünüz ki, çünki onlar da mən qınamıram, Aftalib müəllim. Onlar arxa qapıdan gələnlərdir. Kiminsə vasitəsilə gələnlərdir. Hansısa bir sponsorun vasitəsilə gələnlərdir. Onlar bilmirlər ki, burada oturan sənət adamı illərini bu sənətə həsr eləyib. O, deyir, nə fərqi var ki, elə gəlib tutaq ki, hər kimdir, indi ad çəkməyək. Bu, burada demək, elə mən də oyam da. O da oxuyandı, mən də oxuyam. Daha bilmir ki, axı, sən onun kimi oxuyan istedadlı deyilsən axı. Çox maraqlıdır ki. Çox maraqlıdır. Bu, bizdə də belədir. Misal üçün, futbol oynayan çox ola bilər. Azər Messi birdir. Və belə görünəndə, belə baxırsan ki, onun arasında elə bir fərq yoxdur. Amma Messi bir dənə tələyib yıxırlar, həbə qabalıq edirlər ona. Bəli. Heç onun bir, bu idmanda heç bir dənə saçının tükü olmayan adam onu tələyib yıxır üstündə də bir qıcqırılır ki, nə deyirsən belə. O da özünü gündəmi onunla gətirir ki, mən Messi-ni yıxdım üstündə də bir qıcqırıldım, onu tələdim. Və burdan sayın mənim. Bəli. Mən həqiqətən də Messi-ni həddindən artıq çox sevirəm. Ona baxanda mən elə bil ki, haqqı verilməyən adamların bir temsalı kimi baxıram ki, onun haqqı verildi. Elə bil ki, o haqqını almayanların... Axırıncı dünya çempionatında. Üstəlik 8 qızıl top aldı. Bəli, bəli, bəli. Dünya kubokunda aldı. Hərçəndir ki, 10 da almalıydı. Bəli, bəli. Ancaq heç olmasa 8 qızıl top aldı və dedilər ki, bu gəlmiş, getmiş ən böyük futbolçudur. Ancaq nə qədər böyük insanlar öz dəyərini almayıblar. O qədər ədalətsizliyi olur ki, mən o Messiyə sevgimin kökündə bir də o dayanır. Elə bil ki, haqqı tapdanmış adamların intiqamını alan adam kimi baxıram ona. Baxın, dünyada çox ölkələrdə dəyərli insanların qiymətini bilmirlər. Bax, mən onların intiqamını aldım. 8 dəfə qızıl top aldım. Bəli, bəli. İndi Ronaldo da böyük istedaddır. Ancaq Messi ilə yanası qoyulacaq adam deyil. Tamam, başqa səviyyələrdir. İndi oxuyan. Sən babat müzüm eləyə bilirsən. Ala babat, deyək ki, şadlıq evində gedib hansısa mahnı da oxuya bilərsən. Azı sən qarşında duran adam sənət incisi yaradır. Sizin oxuduğunuz o Cəngi Köroğlu misal üçün. Ondan o tərəfi yoxdur. Allah rəhmət eləsin. Çıxsın bir adam oxusun. Baba Mirzəyev oxuyub onu ilk dəfə ansambl. Xanəndə kimi ilk dəfə oxuyub ansamblın. Baba Mirzəyev böyük oxuyub. Mən Baba Mirzəyevdən sonra oxumuşam Cəngi Köroğlunu, yəni xanəndə olaraq. Müqənnə olaraq. O ifa həqiqətən də. Və mən hərdən fikirləşirəm ki, mitinglərdə niyə istifadə eləmirsiniz bu mahnıda? Təsəvvür edirsiniz, nə qədər insanın qanını coşduran mahnıdır, nə qədər gözəl oxuyubsunuz. Bir o da ölkü.
Başka mahnılar da var. Yeri gelmişken ben size bir inzikliğimi de diyeyim. Buyurun. Aşık Şemşir'in sözlerine yazılmış mahnı var. Behram Nesiboğlu. Çok güzel okuyorsun. Behram Nesiboğlu. Yandım ezel günden aygız. Bu mahnını Mensum İbrahimov da okuyor. Süleyman Abdullayev da okuyor. Sahip benim. Süleyman Abdullayev'in ifasının güzelliği ne dedi? Kabağında bir muğam parçası da okuyor. Siz de güzel muğam okuyorsunuz. Ancak hiçbir mahnınızda muğam yoktur. Ben şimdi çok doğru bu. Ben bu bunu bir irad kimi özüme çok bir sizin bir ümumiyyətlə bizim bir böyük, ziyalı, aksakal sözünün eşed ihtiyacımız var. Ben tənqidi çok sevirəm. Ama yerinde qərəzsiz tənqidi çok sevirəm. Ben tənqiddən nəticə çıxardan insanım. Bəzən olur ki, Allah sizin evlatlarınıza, nəvələrinizə toy qismət eləsin. Əzizlərinizə. Məsələn, məclis olur. Deyirəm ki, uşaqlar, bugün mən necə oxudum? Nə təri yola verdik bu məclisi? Necə idarə elədik? Amma deyirəm, çox xahiş edirəm. Məni də bu, sizi mən toy deyim, ona görə yox. Mənim tənqidlər, məni görünməyən yerimi, axı məni tamaşaçı görür. Evet. Çox doğru iraddır bu. Ona görə mən, hörmətli Abdullah müəllim, son vaxtlar mən 4 dənə tar kamança ilə, muğamlarla xalq mahnıları yazıram. Evet. Elə mahnılar orada var ki, onu bizim böyük sənətçilərimiz ifa edib, o mahnıları heç kim ifa eləməyiblər. Onu seçmişəm mən. Artıq hazırdır hər şey. Sadəcə olaraq bu aralarda sözə salıq, biraz nasazlamışam, bu uşaqlar məktəbdə mənə virus saldılar. Hı. Odur budur, bir-iki aydır səsim düzəlmir ki, gedəm o mahnıları oxuyam. İnşallah ki, mən mütləq onları... Hansı mahnılardır? Yadınızda olanı var mı hansılardır? Var, amma buradan... Yox, adlarını desəz kifayətdir. Demək istəmirəm. Demək istəmirəm, hə. Mən birisi niyə soruşdum? Demək istəmirəm. Elə mahnılar var ki, orada oxunmayıbdır. Orada bir üç mahnı var ki, onlar oxunmayıbdır. Mən sizə elə bir ikisini özüm də istədim, sizin adınıza salıb. Arif Babayev də 50 yaşından sonra oxumadı. Çox təəssüf ki... Üstünə düşüb oxutmadılar. Yəni, özü gedib, mən oxumaq istəyirəm deməməlidir ki, onun son televiziya konsertlərinin birində gözəl mahnılar oxudu. Çox. Misal üçün, şair Dilsuz'un sözlərinə yazılmış, bəstəkar yadımdan çıxıb, aman gözəl, az-az da olan bu yerdə, bilmirəm, ama ağzı eşidirsiniz mi siz? Ola bilər sizin o vaxt yaşınız biraz... Mən eşitməmişəm. Çox gözəl mahnı. Nə qədər gözəl mahnıdır, aman gözəl... Nəcəb Arif müəllimin o mahnısı mənim qarşıma çıxmayıb. Heç qalmayıb o mahnı, indi baxıram ki, təsəvvür eləyirsiniz, o konsert... Yəni onu yazaydı Arif müəllim. O konsert çox təəssüf ki, yoxdur YouTube-da. Sonra mən sənsizəm, sən də mənsiz mahnısı oxudu. Nə qədər gözəl mahnıdır. O mənim yaşımdan qabaq olan mahnılardır, mən eşitməmişəm onları, gərək onları yazaydılar. Ancaq mən o mahnı ilə bağlı müəyyən ipucuları sizə verərəm. Və görə hakimdə tapa bilərik ki, bunun çox gözəl, onu oxumaq lazımdır. Mənim gözlərim isə, laf mən Arif müəllimin yanına gedəm, indi görəm yadında qalıb mı Arif müəllimin? Bir yer gəlmişdən, bayaq Əhsən Dadaşov dediniz. Misal üçün, Əhsən Dadaşovun bir gözəl ilk eşkimin nazlı yarı mahnısı var. İslam Rızayev oxuyur. Çox gözəl mahnı. Yadınızdadır mı İlk eşkimin... Bəli, yadımdadır. Hətta biz o vaxtları, mən Muğam Teatrında işləyəndə onu Zabul Səgah dəstgahımızda Rəhmətli İslam müəllimi oxumuşdu onu. Bən. O təsnif oxumuşdu. Ancaq mən hesab edirəm ki, onu lap yaxşı oxumaq da mümkündür. İslam müəllim təbiidir, böyük sənətkar idi. Ancaq fərqli onu çox gözəl oxumaq olar. O da məncə əsl hələ ifadçını tapmıyor. Eləm, əslində, baxın, Abdullah müəllim, siz çox hörmətli, mənim hörmət elədiyim ziyalılarımızdansınız. Amma sanki siz bu musiqidən söhbət eləyəndə Sabir Mirzəyevin haqqında, bizim görkəmli Allah məkanı cənnət eləsin, Sabir Mirzəyevin haqqında bu söhbətləriniz, sonra Niyəmət müəllimlə, sanki siz iki dəfə konservatoriya bitirmişsiniz. İnanın ki, bu, bəzən deyək ki, mən belə təhsil almışam, xeyr, təhsil almaq o demək deyək ki, sən yaxşı sənətkarsan. İstedad doğulur. Təbii ki, istedadla bərabər yuxusuz gecələr zəhmət mütləq olmalıdır. Və eğitim, təbii ki, eğitim olmalıdır. Sabah elm almalısan, insan elm almalıdır. Bəzən insanlar mənlə olub ki, bu müğənnilər olub, o sözümdən mənim razılaşmayıblar ki, əşi, istedad olandan sonra dedim, yaxşı, bir dəfə bir canlı efinin birində dedim, yaxşı. Onda bir cavan bir balamızı, oğlumuzu, qızımızı 17 yaşında məktəbi bitirir, 700 bal topluyur.
Onda gəlin uzanaq qabağına, deyək ki, qızım, oğlum, al bu bıçağı bizim kəs böyrəyimizi dəyiş və yaxud ürəyimizə əməliyyat elə. Bu gedib 15 il təhsil almasa, bir 20 il praktika almasa, bu həkim ola bilməz axı. Sabat var, bu istedad elədir. İstedadın var, gərək eğitim alasan, elm alasan. Demək olmur, bəzi şeyləri demək olmur da, inciyirlər, küsürlər, sonra da adın qolu açıb, bu pis adamdır, qaba adamdır, eqais adamdır, adam bəyənmir. İndi mən deyirəm ki, sən oxuduqlarını biz oxuya bilirik. Mən sənə desəm ki, tutaq ki, Zeyir bəydən bir sevgili canan oxu, sənsiz oxu, bir şükürüyə oxu, bir vətən, Süleyman Əsəlim bir vətənimdir oxu, sən onu oxuya bilməyəcəksən. Sən oxudun çəkidi çıxudu mahallardır, bunu oxuya bilirsən. Bəs eğitim nə iləndir? Elə toy başdan əqad, mən deyirəm ki, uşaqlar, toy başdan əqad çıxıdı, çıxıdı, bu deyil axı. Toyda bir arada bir lirika da oxumaq lazımdır. Çox olmadan bir qısa bir muğam da oxumaq lazımdır. Çünki insanlar müxtəlif olduğu kimi, zövqlər də müxtəlifdir. Bizim ziyalarımız var sizin kimi. Sizlərin simasında ziyalar oturub, nə tər olub ki, sevgili cananı mən oxuyub, axırda bir fermata gəl, sevgili cananda bütün cəmatın o 100%-in bir 80-90%-i hamı şap-şap-şap əl çalır. Əlbəttə ki. Demək ki, sən orada, bu bilir ki, sən oxudun, bayaqdan o mahnılar da oxuyursan. Amma sən göstərirsən ki, məsələn, bax burada oturan ziyalarımız, mən bugün toy idarə edirəm, bəli, siz istədiyiniz mahnılar da oxuyuram. Amma mən bunu oxuya bilirəm. Aydındır mı? Belə... Sənət budur əslində. Əslində sənət odur. O eyləncə üçündür. O Bəxtər Vabzada deyirdi, mahnılar var ayaqları, muğamlarsa baş tərpədir. Mahnılar var baş tərpədir, oradan belə. Ürəyə yönələn, insanın o... Mən misal üçün Qədir Üstəmovun sona bülbüllərini işitəndə 8-9 yaşım var idi. Təsəvvür edin, tay tuşların bir 10 nəfər uşaq təkər sürürük. Və mən işitdim, dayandım. Hamısı sürdü, getdi. Və sonra o mahnı mənə elə təsir elədi ki, təkər sürə bilmədim. Götürdüm əlimi, gəldim evə. Bizim evimiz Tovuzda, deməli, yaqın keçib gedibsiz oradan. Avtovazanın yanında. Çox həmişə. Avtovazanın yanında, orada da reproduktor qoyublar. Bəli, bəli. Birinci dəfə mən onda bildim ki, sənət nə olan şeydir. İndi baxıram cavanlara, hələ də bilmirlər ki, sona bilmirlər. Demək ki, siz o 8 yaşındakı balaca aptalıb, yox haradasa 18-20-25 yaşında o təxəllüdə təfəkkürdə olmuşsunuz. Demək ki, sizin də yaşınıza görə çox qabağı hiss eləmişsiniz, taçlarınızdan. Mən belə qəbul edirəm. Çünki 8-9 yaşında uşaq o sona bülbülləri... Sona bülbülləri duymaq. Duymaq o 8 yaşında uşağın, məsələn, təfəkkürü deyil. 12 yaşında uşağın da ailə yükünü çəkmək. Yəni, biz əsinə qalsa, elə mən həmişə özüm də onu düşünürəm. Biz nə vaxt özümüzü tanımağa başlayırıq? Bax, mən Qədir Üstəmov eşidəndə özümü tanıdım ki, mən o uşaqlardan fərqliyəm. Fərqliyəm, bəli. Siz ailə yükünü çiğninizə götürəndə, yaxud başqa hadisələrdə görürsən ki, mən deməli, mənim missiyam başqadır. Mən bu cür yaşaya bilmərəm. Yəni, uşaq olum, uşaq kimi yaşayayım, sonra cavanlıq edirəm. Mən uşaqlıq yaşamadım. Mən bilirəm, deyilə, baxıram ki, o eşitdiklərim və sizin elə üçünüzə baxanda bilirəm ki, o deyirlər, hərdən atam da mənə deyirdi ki, bala, sən nə cavanlıq gördün ki? Həqiqətən də insanların, ciddi insanların çoxu cavanlıq görmür. Bəli, bəli, elədir, elədir. Mən heç taçlarımla az... Çünki mənim həyatım ancaq qaynar keçdi, belə avtobuslarda, müsabiqələrdə, festivallarda, konsertlərdə, nəmin güləş yarışlarında, pionerlər evində, bax, belə həyatım belə keçdi. Bax, belə, yenə də mən çox şükür edirəm ki, bəlkə bu anlar, bu o günlər, o hadisələr bir az insan kimi formalaşmamda yenə də deyirəm ki, mənə bir təsir göstərdi. Mən elə indinin indi özündə də heç vaxt mən gecə həyatı yaşamamışam. Mən heç vaxt pis adətlərin, yəni, pis adətlərim olmayıb. Mənim indinin önündə özə də çəkilişdir, məktəbdir, evdir. Uza başı gəzintiyə çıxa bilərəm. Yəni, mən o, çünki baxıram ki, ziyaları mən sevirəm, savadlı insanları çox sevirəm, ağlı insanları çox sevirəm və onlardan öyrənməyi çox sevirəm. Bizim onlara təbii ki, mənim onlara bir əşad ehtiyacım var. Amma hər gün gündəlik bu lazımsız söhbətləri qəbul etmirəm. Belə, nə bilim, bizim o sənət camiyəsində də var. Mən heç vaxt onlarla təməsdə olmuram. Ancaq elə nə, Allahım ya, toy nişan qismət eləsin. Olur ki, yaxın bildiyimiz adamların bir mərasimi olur, yas mərasimi, toy mərasimi. Belə gedib orada görüşürəm. Çünki o camiyədə çox olmuram mən. Düzü də budur.